Romada Azərbaycan Milli Məclisi və İtaliya Senatı tərəfindən İslam ənənəli dövlətlərdə dini birgə yaşayış, müsəlman ölkəsində müxtəlif dinlərin yanaşı mövcudluğu, Azərbaycan təcrübəsi mövzusunda konferans keçirilib. Konferans Azərbaycan-İtaliya parlamentlər arası əlaqələr üzrə işçi qrupunun və Azərbaycan-İtaliya assosiasiyasının təşəbbüsü ilə təşkil edilib. Azadlıq və demokratiya uğrunda Avropa Mərkəzi Siyasi Fondunun prezidenti Fiorella Proveranın və Milli Məclisin deputatı Azərbaycan-İtaliya parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Azər Kərimlinin moderatorluğu ilə keçirilən konfransda əvvəlcə Ulu Öndər Heydər Əliyevin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azər Kərimli tolerantlığın tarixən və bugün də Azərbaycanın dövlət siyasətinin prioritet istiqamətlərindən biri olduğunu bildirib. Vurğulayıb ki, mədəniyyətlərarası forumların təşəbbüskarı, multikulturalizm ideyasının dünya miqyasında fəal təbliğatçısı olan Prezident İlham Əliyevin yürütdüyü məqsədyönlü siyasət nəticəsində ölkəmiz tolerantlıq təcrübəsi zəngin olan bir məkan kimi tanınır. İtaliya Senatının vitse-prezidenti xanım Linda Lanzilotta bildirib ki, tolerantlıq və multikulturalizm Avropa regionu üçün vacib mövzudur. Müsəlman cəmiyyəti ilə digər dinlərin icmalar arasında birgə yaşayış, sülh şəraitində mövcudluq olduqca önəmlidir. Azərbaycan bu istiqamətdə model ölkədir. İtaliya Senatının vitse-prezidenti Maurizio Gaspari bu cür konferansın təşkilini müxtəlif mədəniyyətlər arasında qarşılıqlı hörməti artırdığını diqqətə çatdırıb. Romanın baş ravvini Riccardo Di Senni qeyd edib ki, bu tədbir yaşadığımız dövrdə baş verən ekstremizm hallarına, dini zəmində toqquşmalara və bir çox digər mənfi proseslərə bizim ümumi cavabımızdır. O, bütün dini icmalar üçün çox önəmli olan belə bir mövzuda konferansın keçirilməsi təşəbbüsünə görə Azərbaycan tərəfindən minnətdarlığını bildirib. Milli Məclisin hüquq siyasəti və dövlət quruculuğu komitəsinin sədri Əli Hüseyni diqqətə çatdırıb ki, konferansın mövzusu təsadüfi seçilməyib. Əli Hüseyni əlavə edib ki, mürəkkəb regionda yerləşməsinə baxmayaraq, ölkəmiz dini birgə yaşayışın, tolerantlığın nümunəvi modeli olaraq qalmaqdadır. Azərbaycan və İtaliya xalqlarını birləşdirən ümumi cəhət onların daxili sabitliyi və dözümlülüyüdür. İtaliya Senatının üzvü İtaliya-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Sergio Divina bildirib ki, Azərbaycanda yüksək tolerantlıq mühitinin formalaşmasında ümummilli lider Heydər Əliyevin rolunu xüsusi vurğulamaq lazımdır. Digər çıxış edənlər bu cür görüşlərin əslində dini birgə yaşayış və tolerantlıq sahələrində hesabat xarakteri daşıdığını, qarşılıqlı dialoqun və birgə yaşayışı təşviq etməyin vacibliyini vurğulayıblar. Sonra konferans işini sessiyalarla davam etdirib, İslam dünyasında dövlət-din münasibətləri, dünyəviləşmə problemi mövzusunda məruzə ilə çıxış edən dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı İslam ölkələrində dünyəviləşmə anlayışının tarixindən və Azərbaycanda həyata keçirilən din siyasətindən danışıb. Vurğulayıb ki, dövlətimizin din sahəsində ki siyasəti beynəlxalq hüququn prinsipləri və normaları çərçivəsində həyata keçirilir. Dini birgə yaşayışın hazırki vəziyyəti Azərbaycan nümunəsi mövzusunda sessiyada Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Kəmal Abdullayev Azərbaycan multikulturalizmi mövzusunda çıxış edib. Diqqətə çatdırıb ki, Azərbaycanda dünya ölkələrinin tətbiq edə biləcəyi yüksək multikulturalizm təcrübəsi formalaşıb. Bakı Dağ Yahudiləri Dini İcmasının sədri Milik Yevdayev Azərbaycanda digər etnik qruplar kimi yahudilərin də dostluq və sülh şəraitində yaşadıklarını qeyd edib. Sonra Qafqaz müsəlmanları İdarəsinin aparat rəhbəri Simran Həsənov Azərbaycanda dini tolerantlığın formalaşmasında müsəlman icmasının tarixi rolu, Milli Məclisin deputatı Mikhail Zabelin Azərbaycanın Rus icmasının təcrübəsi, Azərbaycan Katolik Kilsəsi rəhbərinin müavini Stefan Kormançik Azərbaycanın Katolik Xristiyan icmasının təcrübəsi mövzularında məruzələrlə çıxış ediblər. Daha sonra Qax, Kümürük, Oba Bayramı və Quba rayonunun Krasnaya Slobada qəsəbəsi sənədli filmləri nümayiş olunub. Son sessiyada dini birgə yaşayış bütün dünyanın qarşısında duran məsələ, nümunələr, problemlər və təzadlar mövzusunda müzakirələr aparılıb. Ərəb və İslam araşdırmaları üzrə Papa İnstitutunun professoru Adnan Nemokrani İslam ənənəli digər dövlətlərdə aktual vəziyyət, Ali Təkmilləşdirmə Müəssisəsinin prezidenti Saul Menyagi, Milli Mədəniyyətlər və Milli Dövlətlər İtaliya İslam Dini İcmasının vitse-prezidenti və imamı Yahya Pallavicini Avropa cəmiyyətində İslam dininə sitayişin tənzimlənməsi mövzularında çıxış ediblər. Sevinç İskəndərova, Maksud Dadaşov, Ümbət Məmmədov, Azərtac, Roma.